Bugün Bakı-Sumqayıt yolunda baş vermiş qəza nəticəsində 5 nəfər ölüb, 3 nəfərə ambulator köməyi göstərilib, 2 nəfər bir nömrəli klinik tibbi mərkəzə, 15 nəfər Sumqayıt şəhər xəstəxanasına, daha 3 nəfər Xırdalan xəstəxanasına yerləşdirilib. Bu barədə Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Liya Bayramova məlumat verib. O bildirib ki, Səhiyyə Nazirliyinin aparıcı mütəxəssisləri Sumqayıta yola düşüb, orada zərər çəkənlərə yerində kömək göstərilir. Lamiya Mustafayeva, Nail Babayev, Azərtac.